Görüntülər Sumqayıt şəhər 36-cı məhəllədə yerləşən Impuls uşaqlar üçün robototexnika kursundandır. Məqsəd uşaqları sıfırdan olaraq robototexnika kurslarına tanış eləmək, onlara proqram təminatını öyrətmək, robotların hazırlanması, proqramlaşdırılması ki, gələcəkdə onlar Respublika daxilində, Respublika xaricində keçirilən olimpiadalarda, beynəlxalq olimpiadalarda normal şəkildə iştirak eləsinlər, Respublikamızı təmsil eləsinlər. Bunun üçün maddi texniki bazamız var. İstənilən halda uşaqları biz normal vəziyyətdə robot texnika kursları ilə öyrədəcəyik, proqram təminatını öyrədəcəyik, onlar hazırlayacaqlar və proqramlaşdıracaqlar. Kursun təşkilində məqsəd uşaqların müasir elmi-texniki biliklərinin, yüksək texnologiyalar sahəsinə marağının artırılması, texnologiya mühəndisliyi ixtisaslarının təbliği, robototexnika mühəndisliyinə maraq olan şagirdlərə robototexnika üzrə prototiplər hazırlanmaq, sınaqlar keçirmə imkanı yaratmaqla bağlı baza bilik və bacarıqlar formalaşdırmaqdır. Həm Scratch, həm də Python proqramlaşdırma dillərini öyrədəcəyik. Orada onlar müxtəlif növ avadanlıqlarla, Raspberry Pi ilə, Arduino ilə işləmək bacarıqlar əldə edəcəklər. Üstəgəl onlara bir neçə sensorlarla işləmə qaydaları öyrənəcəklər. Nəticə etibarilə onlar gələcəkdə istehsal prosesinin robotlaşdırılması, öz brendimizin yaradılmasında yaxından köməkli göstərəcəklər. Robototexnika kurs 2 əsas hissəyə bölünür: elektronika və proqramlaşdırma. Dərs çərçivəsində proqramlaşdırma vasitəsilə yeni texnologiyalar öyrədilir, robotların proqramlaşdırılması, onların hərəkət və dönmə üsulları haqqında məlumat verilir. Uşaqların asudə vaxtlarını daha səmərəli keçirməsi və gələcək həyatımızda böyük yer tutacaq texnologiyanı indidən anlamaları üçün bu kursdan faydalana bilərsiniz. Ünvan: Sumqayıt şəhər 36-cı məhəllə. Gülbahar Ülkər, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.